Qida Təhlükəsizliyi Agentliyi ölkədə qida təhlükəsizliyinin təmin edilməsi və əhalinin sağlamlığının qorunması istiqamətində monitorinqlərini davam etdirir. Həyata keçirilən monitorinqlər çərçivəsində agentli əməkdaşları tərəfindən keçirilən plandan kənar yoxlama zamanı Nərimanov rayonu Əhməd Rəcəbli küçəsində yerləşən İctimai Yaşı müəssisəsində bir sıra uyğunsuzluqlar aşkarlanıb. Belə ki, sözügedən obyektdə saxta spirtli içkilərin satıldığı məlum olub, aşkar olunmuş faktla bağlı məlumatlar hüquq mühafizə orqanlarına təqdim edilib. Eyni zamanda, müayinələrin aparılması üçün məhsullardan nümunələr götürülərək Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun müvafiq laboratoriyalarına təqdim edilib. Belə ki, sözügedən müəssisədə müxtəlif əmtəən nişanını saxtalaşdırma əlaməti olan içkilər aşkar edilmişdir. Misal kimi bəzilərini göstərə bilərik. Bu viski məhsulun üzərində arxa hissəsində lot kodla aşağı hissəsindəki lot kod uyğun gəlmir. Orijinallarda isə bu lot kod hər birində uyğun gəlməlidir. Daha sonra digər məhsulda, tequila əmtəən nişanlı məhsulda burada arxa hissəsində burada çatlar, qırıqlar olduğu müəyyən edilmişdir və bu qustar üsulu ilə bərkidildiyinin bir nəticəsidir, müəyyən edilmişdir ki, bu daha sonra qapaq açılmışdır, yenidən qustar üsuluna bağlanmışdır. Sözgedən məhsulların üzərində heç birinin Azərbaycan dilində etiket məlumatları olmadığı müşahidə olunmuşdur. Eyni zamanda agentlik əməkdaşları tərəfindən həmin ictimai yaşə müəssisəsinin istehsal sahəsində də bir sıra uyğunsuzluqlar aşkarlanıb. Belə ki, saatların hazırlanma sahəsindən ətin emalı eyni sahədə həyata keçirilir. Eyni zamanda kondisionerdən axıdılan tulantı sularının qida məhsullarının yuyulması üçün nəzərdə tutulmuş yuma çanağında axıdıldığı müəyyən edilmişdir. Ət məhsullarının defrostasiyası üçün sahə ayrılmamışdır. Kebabların hazırlanmasının sahəsində tabağın tamlığı pozulmuşdur. Soyuducuda qatıq məhsullarının və digər qida məhsullarının üzərində qanunvericiyə uyğun olaraq markalanma həyata keçirilməmiş. Soyuducuların rəflərində korroziya əlamətləri aşkar edilmişdir. Ambar sahəsində eyni zamanda döşəmə və divarın tamlığı pozulmuş. Ambar sahəsində rəflər asan yuyulub təmizlənə bilən materiala üzlənməmişdir. Qeyd edək ki, agentlik bundan sonra da nəzarət tədbirlərini davam etdirəcək.